Yoldaş Qaraxalova tapşırılıb, Musa Mərcanoviç. Buyurun, söz sizindir. Deməli, belə. İşlər ümumiyyətlə hazır kimidir. Amma burası var ki, hər şey vaxtında hazır olsun deyə müəyyən yerlərdə materialların qiymətlərinin bahalığına, ucuzluğuna baxmamışıq. Ona görə də gəlin indidən sövdalaşaq ki, sonra xırmanda gedib dava eləməyik. Bunu atalar deyim. Sözümün Məmmədqulusu budur ki, yenə də bir balaca vəsaitə ehtiyacımız var. Buyurun, davam eləyin. Bəli. Sonra o parça məsələsi. Parça məsələsi belədir. Bilirsiniz ki, çox çətindir. Amma mən onu bir təhər tapmışam. Onu da yenə nəzər üstə çatdırmaq istəyirəm ki, o artikulu hələ heç bir fabrikaya verməyiblər, ay, deyəcəm.